Bismillahirrahmanirrahim. Hikmət xəzinəsinə budur açar ey həkim. Odur fikrin əvvəli, odur kəlamın sonu. Nə iş görsən Tanrının adı ilə qurtar onu. Gəlib hamıdan əvvəl, hər bir varlıqdan qabaq, yaşayanlar içində əbədi odur ancaq. Qədim, sonsuz cahanı odur quran, saxlayan, qələmlərin boynuna boyunbağı bağlayan. Səxavət qaynağını o qaynatdı binadan, bütün var olanları yalnız odur yaradan. Pərdəli fələklərin pərdəsini açandır, pərdəli iş görənin sirrini saxlayandır. Günəşin kəmərinə ləl ilə zinət verən, torpağa həyat donu, suya təravət verən, könül sahiblərinə əxlaq, hikmət göndərən, ruzi uman kəslərə, ruzi nemət göndərən, İdrakin hər telinə düzüb inci, mirvari, düşüncənin gözünə işıq gətirən Tanrı. Uca pak alınlara səcdə nişanı vurar, cahanın şahlarına qızıldan tac qoydurar. Tədbirlə bişənləri çiy bilib verər bada, suçluların üzrünü qəbul eylər dünyada. Məhşər günü qoruyar, hifz eləyər qorxağı, alimlərin könlündə olar tədbir qaynağı. Hər sifəti, vücudu, əzəli və əbədi, kainatın varlığı, yoxluğu əlindədir. Heçdir bu iki cahan ülviyyəti önündə, bir nəfəsdir ömrümüz əzəməti önündə. Tapılar mı cahanda onunla bəhs eləyən, var mı ondan savayı bu mülk mənimdir deyən? O vardı hələ yoxkən yer, göy, ucalıq, alçaq, varlıq yoxa çıxsa da, o daim var olacaq.